BP şirkəti və onun naziri Çıraq Günəşli, Bakı, Tiblisi, Ceyhan, Şah Dəniz və Cənubi Qafqaz boru kəmərləri layihələrindəki tərəfdaşları Azərbaycanda kənd icmalarında arıçılığın inkişafına dəstək verən Şirin Qızıl layihəsini təqdim etdilər. Layihənin məqsədi rəqabət qabiliyyətli balçılıq təsərrüfatları yaratmaq üçün seçilmiş icma üzvlərini lazımi resurs və bacarıqla təmin etməkdir. Layihənin icrasına 2020-ci ilin sonuna dək iki fazada təqribən 3,3 milyon manat həcmində sərmayənin qoyulması nəzərdə tutulur. Layihənin dəyəri pilot faza üçün təxminən 400 min manat, ikinci faza üçün isə təqribən 2,9 milyon manat təşkil edir. Layihənin təqdimatı bu ilin martında 18 icmada başlanmış 1 illik pilot fazanın uğurlu irəliləyişinə əsaslanır. Bu vaxta dək pilot faza çərçivəsində Yevlax, Samux və Şəmkir rayonlarındakı kəndlərdə 100 arıçılıq təsərrüfatı fəaliyyətə başlayıb. Layihənin bir hissəsi olaraq hər kənd təsərrüfatı 15 arı pətəyi, 10 arı ailəsi, digər tələb olunan avadanlıq və alətlərdə təmin edilib. Gəncədə yerləşən Azərbaycan Dövlət Aqrar Universitetində ixtisaslaşmış təlimlər keçirilib. İkinci fazada layihənin genişləndirilməsi və sosial investisiyanın artırılması nəzərdə tutulur. Bu faza 2020-ci ilədək davam edəcək. Layihə çərçivəsində Yevlax, Samux, Göranboy, Şəmkir, Tovuz və Axtafa rayonlarında əlavə 600 arıçının yetişdirilməsi nəzərdə tutulur. Layihə nəticəsində bal arısı xəstəliklərinin idarə olunması və balın keyfiyyətini yaxşılaşdırmaq üçün Dövlət Aqrar Universitetində ixtisaslaşmış laboratoriyanın yaradılması, bal arıları üçün nektar mənbəyi olan 60 min ağacın əkilməsi planlaşdırılır. Tədbirdə çıxış edən Kənd Təsərrüfatı Naziri Heydər Əsədov bildirdi ki, Azərbaycan yaxın perspektivdə bal və arıçılıq məhsullarının ixracını artırmağa hədəfləyir. Ötən il Azərbaycan 6 ton bal satıb, Azərbaycanın orqanik balı dünya bazarı tələbatının 15-20%-ni təşkil edir. Yaqut Abdıqızı, İlkin Şəfiyev, CBC.